Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Xalq artisti Səidə Quliyevaya ağır itki üz verib. Sferaz xəbər verir ki, aktrisanın həyat yoldaşı Rüfət Quliyev vəfat edib. Səidə Quliyeva mərhumun uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkdiyini bildirib. Allah rəhmət eləsin.